2025-ci ilə qədər DOST xidmətlərinin bütün ölkə üzrə əhatəsi planlaşdırılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Riala ekskluziv müsahibəsində deyib. Növbəti mərhələdə çox geniş spektrdə DOST mərkəzləri şəbəkəsi yaradılacaqdır. Ümumilikdə ölkə üzrə 17 regional mərkəzimiz olacaqdır. Bir regional mərkəzimiz Naxçıvan Muxtar Respublikasında olacaqdır. Bir regional mərkəzimiz işğaldan azad olunmuş ərazilərimizdə olacaqdır. Digərləri 5 mərkəzimiz Bakı şəhərində, digərləri isə Respublikamızın digər regional mərkəzlərində olacaqdır. Və 47 DOST filialı yaradılacaq. Bütün işğaldan azad edilmiş rayonlarımızda o filiallar olacaqdır. Eyni zamanda Şuşamızda çox özəl bir mərkəzimiz olacaqdır. Orada sosial xidmətlərin göstərilməsi üçün. Və ölkə başımız da bu istiqamətlər öz tapşırığını bildiribdir, tapşırıqlarını veribdir. Hazırda Gəncə, Sumqayıt, Bərdə, Quba, Masallı, Şəki, Sabirabad rayonlarında DOST mərkəzləri şəbəkəsinin yaradılması üçün layihələndirmə, tikinti, quraşdırma işlərinə başlanılıbdır. Və düşünürük ki, ümumilikdə 23-cü ilin sonuna qədər 8 regional mərkəz yekunlaşdırılacaqdır. Mövcud 5 mərkəzin üzərinə gələndə artıq bizim 13 regional mərkəzimiz olacaqdır. 25-ci ilə qədər isə 17 regional mərkəzin hər biri fəaliyyət göstərəcəkdir. Paralel olaraq regional mərkəz yarandıqca, məsələn Bərdə regional mərkəzi yarandı, anda artıq orada paralel olaraq Ağdam, Yevlağ, Tərtər və digər əlaqədar o regiona bağlı rayonlara da artıq filiallar olacaqdır. Və ya Quba regional mərkəzi yarandıqca artıq onun Qusarda, Xaçmazda və digər rayonlarımızda da onun filialları yaradılacaqdır. Yəni bizim planımız ondan ibarətdir ki, 2025-ci ilə qədər biz ölkənin tam şəkildə əhatə edək. Tək şəbəkələşmə işləri genişləndirilməyəcək, eyni zamanda xidmətlərin çeşidlərinin və keyfiyyətinin daim artırılması üzərində iş aparılacaqdır. Biz virtual DOST applikasiyasında hazırlayırıq. Cari ilin sonunda, son rübündə artıq o da istifadəyə veriləcəkdir. Virtual DOST applikasiyası faktiki olaraq internet üzərindən işləyən mobil telefonlarda applikasiya, smartfonlar istifadədən applikasiya yükləyən insanlara hər hansı bir mərkəzə getmədən onlayn qaydada həmin DOST xidmətlərini almaq imkanı yaradacaqdır. Onlar müraciət edəcəklər, elektron növbəyə alınacaqlar. Növbəsi çatan kimi sosial agentlərimiz tərəfindən ya onlayn qaydada ya da çağrı mərkəzi vasitəsilə onlara xidmət göstəriləcəkdir. Yekunda yenə də onlar xidmətdən məmnunluq səviyyəsini qiymətləndirəcəklər və onun üzərindən də bu xidmətlər göstəriləcəkdir. Əlavə olaraq DOST mexanizmi çərçivəsində biz mediasiya mərkəzlərinin yaradılmasını planlaşdırırıq. Əmək münasibətləri üzrə mediasiya xidmətləri də göstərilsin. DOST mərkəzlərində sosial psixoloji xidmətlərinin əhatə dairəsi genişləndiriləcək, insanlara sosial psixoloji dəstək xidmətlərinə həm çağrı mərkəzi vasitəsilə həm əyani qayda göstəriləcək. Yəni planlarımız çox genişdir və getdikcə bu xidmətlərin çeşidləri də artacaq. Necə ki, son 2 il ərzində bu xidmətlərin sayı demək olar ki, 30%-ə yaxın artıbdır. Növbəti dövrlərə də bu artımlar olacaqdır. Eyni zamanda onların səmərəlilik göstəriciləri də daimi olaraq yaxşılaşdırılacaq. Sahil Babayevlə müsahibə geniş şəkildə bazar günü Mirşahinin vaxtında efirə gedəcək.